Aslında Azerbaycan'ın en yeni tarihi tabii ki ve bu bir mənalı şekilde belədir ki Azerbaycan'ın en yeni tarixin ne kadar uğuru varsa bu ve diğer şekilde bu 69. ilin bak bu 14 iyulundan sonra başlanan büyük işin tərkib hissəsidir. Biz bugün bu meselenin siyasi tərəfini, iqtisadi tərəfinin hansı tərəfini götürsək biz orada Heydər Əliyevin büyük izini görürük. Ve çok güzel fikirle bitirdi sözünüzü. Bu işler bazen el işler olur ki bir günün, bir ilin, bazen de 10 ilin işi diyor. Bunun için müəyyən bir vaxt lazım olur. Ve bugün bu işler Azerbaycan'da devam edilir. Biz bugün farklı ve güdretli Azerbaycan görürüzse, demek bunun esası 69. ilde koyulmuştu. 69. ilde Sovet Devleti'nin təhlükəsizlik organlarında mühüm vəzifə tutan bir şəxs ölkəyə rəhbərlik eləməklə təkcə partiyanın qərarlarını yerinə yetirmirdi. O, milletinin xalqının istəyini, daha dəqiq desək, özünün bu xalqla, bu millətlə bağlı arzularını həyata keçirirdi. Heydər Əliyev hər zaman Azərbaycan dövlətçiliyinin olmasını istəyirdi. Heydər Əliyev Azərbaycanın müstəqil olması ilə bağlı söylədiyi, hələ müstəqillik qəbul olunmamışdan qabaq söylədiyi fikirlərdən də artıq aydın idi ki, o çoxdan bugünkü günü görürdü və bugün müstəqil Azərbaycanın memarı məhz Heydər Əliyevdir. Və bugün də yeni uğurlar, yeni qələbələr, Azərbaycanın yeni sevincli xəbərləri birbaşa bu böyük işin, belə deyək, böyük əməlin, böyük fəaliyyətin inamla davamının nəticəsidir. Bugün Heydər Əliyevin varisi onun bütün siyasətini davam etdirməklə bərabər elə yeni üfüqlər, elə yeni sərhədlər açır ki, artıq fərqli bir Azərbaycandan danışırıq. Məncə, hər günümüz tarixdir, sözsüz ki, və biz yeni tarixin hər il yeni səhifələrini yazdıqca bir daha 69. ilin 14 iyulun necə böyük əhəmiyyətli olduğunun fərqində oluruq. Görüşərik.